Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Vəfa Şərifovanın sosial şəbəkələrdə videosu yayılıb. Biri az xəbər verir ki, videoda Vəfa toya gedərkən görüntülənib. Lakin görüntülərdə diqqət çəkən məqam Vəfanın yanında can güdənlərin olmasıdır. Videonu izləyən izləyicilər görüntüləri bir mənalı qarşılamayaraq müğənnini tənqid ediblər.